Salam, hər vaxtınız xeyirli olsun. Əziz və dəyərli kanalımızın izləyiciləri, bu gün sizə Masazır qəsəbəsində çox gözəl, hündür, havalı mənzərəli bir yerdə yaxşı tikilişli, keyfiyyətli tikilişli, şəxsi tikili bir həyət evini təqdim edirəm. Bur evimizin küçə darvazasıdır. Evimizə gələn yol baxın, belədir. Hündür yerdə yerləşir, duz gölünə yaxın bir yerdədir. Evin küçə darvazasına 2000 manat pul verilib. Evdə deməli mühafizə kamera sistemi yığılıb. Armafon sistemə yığılıb, super təmir olunmuş, 3 sot torpaq sahəsində kupçalı, tam paket sənədli əla bir həyət evidir. Evimizin yerləşdiyi ərazi masazırda hündür, havalı, gözəl bir yerdə yerləşir. Evimiz ümumiyyətlə 7 otaqdan ibarətdir. Videodayım geniş hatından evin qiymətini və evdə olan bütün təmir işlərini, evdəki otaqların sayını hamısını tam ətraflı çəkib sizə təqdim edəcəyəm. Bura girişdir. Girişdə solda belə bir manqal yerləşir. Manqalla yığılıb, moykası var. Kəbap çəkmək üçün belə bir manqal yığılıb. Burda əlavə olaraq kombi otağı yığılıb. Evimizin dörd bir yanına keçmək mümkündür və iki hissədən ibarətdir. Və burda yerləşir. Evimizdə əlavə olaraq generatordu var. Yəni işıqlar söndükdə avtomatik olaraq generator vasitəsilə işıq qoşulur. Burda kombi otağıdır gördüyünüz kimi işıq tənzimləyici də var evdə. Yəni gir yaşa vəziyyətdə, nə lazımdırsa tikik zamanı nə lazımdırsa hər bir şeyin artıqlamasını və ən bahalısını olunub bu evdə. Və həqiqətən də burada e, torpağın sot 1 15 sotu 15.000 manatdır. 3 sotu 45.000 manat eləyir. Yəni, dəyərindən aşağı bir qiymətə satılır. Həyat tam et daşla döşənilib. Dörd bir tərəfinə keçmək mümkündür. Pəncərləri raşotqalanıb və kürsiyə kimi ev ağlay daş ilə bəzənmişdir həm belə bir görünüşdədir. İndi isə evimizin həyətyanı sahəsini sizə təqdim edirəm. İkinci hissəsini təqdim edirəm. Pəncərlər, raşotqalanı, belə bir naves kimi yığılıb həyətdə ayaqqabı, paltarı soyunmaq üçün və evdə olan e, deməli 2 kondisioner, düstür, kombi, mətbəx mebeli hamısı qalacaq evdə. Bura həyətimizin ikinci hissəsidir. Yəni ağaclıq olan, torpaq olan hissəsidir. Baxın, buranı da sizə təqdim edirəm. Evimizin dörd büyünə keçmək yolu, çox əla bir yerdə yerləşir. Məktəb, bağça, baza, supermarketlə, əyləncə və ticarət mərkəzlərinə çox yaxın bir yerdədir. Burada yerləşir evimizin, baxın, belə bir birinci mərtəbəsi, birinci mərtəbəsi yəni nə pavlova kimidir, nə də mərtəbə kimidir. Hündürdür, baxın. Hardasa 2 72-70 e, hündürlüyündədir. Yeri isə poldur evdə yaşlı ana ata varsa, yəni evin birinci mərtəbəsində qala bilərlər. Əlavə olaraq iki qardaş üçün də yararlıdır. Yəni tam yaşayışa yararlıdır. Burada iki otaq var. Yəni evimizin birinci mərtəbəsinin yerləşiyi, belə bir koridor, hamam, burada zal, baxın belə bir zal və burada isə yataq otağı. Nisə burada yaşanış olmadığı üçün yəni əlavə vadanlığı yığmaq fürsəti var olur. Boyuqdur ki, evdə məsəl üçün xeyriş olarsa, yəni aşağıda e, qonaq sayı çox olsa, aşağıda da zal var, yəni oturmaq imkanı var. Otaqları çoxdur. Yuxarıda ikinci mərtəbədə 5 otağı var. Nisə qalxaq e, otaq yuxarıdakı otaqlarla sizi tam ətraflı tanış edim. Super təmir olunmuş gözəl bir həyət evidir. Təmirin dindi, tam ətraflı şəkildə görə biləcəksiniz. Biz evimizin tərsinə keçək. Damfon sistemi var. Baxın, belə bir geniş koridor sistemi var. Kombisi, hamsı. Dil yaşa vəziyyətdə evdir. Təmir də şə göz qabağındadır da, yəni təmirdən tikintindən anlaşa olan şəxslər videonun gedişatına görə biləcək ki, burada hansı işlər görülür. Dəhlizin başında Belə bir yataq otağı var. Yataq otaqları ayrı-ayrıdır. Uşaq üçün yataq otağı ayrıdır. Yəni qız yataq otağı ayrıdır, oğlan yataq otağı ayrıdır. Yeri parketdir, bambuk parketdir. Qapıları da gördünüz ki, bahalı qapılardır. Hardasa bu qapların qiyməti 300 manatdır. Burada yerləşir evimizin mətbəxi. Mətbəx də kifayət qədər genişdir. Mətbəx mebeli qiymətinin içərisindədir. Burada yerləşir evimizə Sanitar qovşaqları ayrı-ayrılıqdadır. Baxın, birinci sanitar qovşağı bin ayıvında olduğu kimidir. Hamam otağı ilə sanitar qovşağı ayrıdır. Duş kabinasına kimi yığılıb və tavanın da asma tavandır. Burdur yerləşir evimizin baxın belə bir qonaq otağı. Tavanda gizli işıqlar, spotlar yığılıb lüstür, pərdədir, kondisionerlərdir, bizə qalacaq. Bildə yerləşir evimizin birinci ən böyük yataq otağı. Evdə gördüyünüz kimi hər bir şey, yəni aboylardan tutmuş, parketlə kimi, evdə işlənən spotlara kimi, hamısı bahalı materiallardandır. Və evin dörd bir tərəfi açıqdır, işıqlı bir evdir binau üslubunda təmir olunmuş gözəl bir evdir. Evin qiyməti 120 min manatla satışa çıxmışdı. İndi isə təcili olaraq qiyməti endi, pul lazım olduğu üçün təcili olaraq qiymət deməli 105 min manata enib. Yəni bu 105 min manatlıq ev deyil həqiqətən də. Yəni biz bu bazarın içində, evlərin içində deyil, bu evin təmiri çox yaxşıdır. Yerləşdiyi ərazi çox yaxşı yerdir. Burada kiçik koridor sistemi var və bu koridordan da bu otağa keçmək mümkündür. Bu oğlan ontarı üçün nəzərdə tutulmuş bir. Yerdə bir istəsəz buranı garderob otağı kimi də istifadə edə bilərsiniz. Burada da kondisioner var. Qiymət ilkin olaraq 105.000 manatla satışa çıxarılıb. Real alıcı olsa qiymətdə endirim olacaq. Tam sənədli bir evdir. Ətraflı məlumat üçün zəng vurub maraqlana bilərsiniz. Kanalımıza bonuslu videolarımızı izləməyi, bəyənməyi unutmayın.